Yevlaxda şəhid ailələrinin üzvlərinin səyyar tibbi müayinəsinə başlanılıb. Yevlax rayon xəstəxanası publik hüquqi şəxsin ixtisaslı həkim komandası şəhid ailələrinin üzvlərini evlərində tibbi müayinə edirlər. Qabaqlar gedirdim, arada yoxlanırdım, eləyirdim. Uşaq da belə olandan sonra fikrim yox idi, getmək istəmirdim. Həkimlər gəldi ki, neçə vaxtı müayinəyə zada gəlmirsiniz. İndi biz özümüz gəlmişik, səhər gəlin xəstəxanamıza sizi bir müayinə eləyək. Yevlaxda şəhid ailələrinə yaşayış yerlərini tərk etmədən yaşadıkları ünvanda tibbi xidmətin göstərilməsinə başlanılıb. Rayon Mərkəzi Xəstəxanasının bir qrup həkimi şəhid ailələrinin evlərinə gələrək onların ailə üzvlərini müayinə edirlər. Həkim gəlmişdi, sağ olsunlar. Yoldaşımın özündə daş var, yazdılar. Yəni, müalicəyə səhər gedəcəkdi. Bu qədər, yəni sağ olsunlar, maraqlanırlar, gəlirlər. Allah razı olsun. Səhhətində ciddi narahatlığı olanlar dərhal əhatəli müayinə üçün xəstəxanaya dəvət edilirlər. Onlar kompüter tomoqrafiyası, rentgenoloji və fizioterapik müayinələrdən keçiriləcəklər. Gəldilər, təzyiqimi ölçdülər, onu dedilər sabahlarım gəlin bandisiyaya. Sağ olsunlar, Allah hamısından razı olsun. Gedəcəksiniz? Mən də gedəcəm inşallah. Bu xəstəxanamızın qarşısında duran əsas vəzifələrdən biri şəhid ailələrinə və qazilərə tibbi xidməti göstərməkdir. Bugün biz şəhid ailələrinə baş çəkdik, onların müayinədən keçirdik. Hər birini, əgər ixtisaslaşmış yardım ehtiyacı olan onları xəstəxanaya dəvət etdik. Vətən müharibəsində həyat olmuş şəhidlərimiz hər bir kəs üçün, hər bir insan üçün, Azərbaycan vətəndaşı üçün onlara qayğı göstərmək hər kəsin borcudur. Biz də öz borcumuzu az da olsa yerinə yetirməyə çalışdıq. 65 şəhid ailəsinin ümumilikdə 196 üzvünə tibbi xidmətin göstərilməsi nəzərdə tutulur. Yevlaxda müayinə və müalicəsi mümkün olmayan şəxslər ixtisaslaşmış xəstəxanalara göndərişlə təmin edilirlər. Daşqın Abdullayev, Elşən Əhmədov, Yevlax.